Mehdiyev hələ də bir ipin ucundan yapışır, hələ də hakimiyyətdəki yerini, mövqeyini qorumağa çalışır. Bugün Elmlər Akademiyasında otura-otura müxtəlif işlər çevirir, işlərlə məşğuldur. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamay Emindir. Qonağım isə Ovqat.com saytının baş redaktoru yazar Heydər Oğuzdur. Heydər bəylə regiondakı geopolitik vəziyyəti onun ölkəmizə təsirlərini müzakirə edəcəyik. Heydər bəy, xoş gördük sizi. Xoş gördük. Mən də sizin vasitənizlə bütün Kanal 13 dinləyicilərinə salam deyirəm. Çox gözəl kanalınız var, o kanalı o cür performansını davam etdirməyinizi deyirəm. Təşəkkür edirəm Heydər bəy. Heydər bəy, hər kəsə məlum olduğu kimi son illərin regionda, bəlkə də dünyada baş verən, yadda qalan çox tarixi bir hadisəsi deyərdim ki, Əfqanistanda Talibənin hakimiyyətə gəlməsi oldu. Necə düşünürsünüz? Bax, terrorçu bir qüvvənin Əfqanistanda hakimiyyətə gəlməsi region üçün, xüsusən də ölkəmiz üçün hansı nəticələr olacaq? Taliban haqqında danışanda biz bir çox amilləri də nəzərdə çıxartmamalıyıq. Taliban təkcə terrorist təşkilat deyil, yəni indi onun adını terrorist təşkilat qoyurlar, amma bütün hallarda ufaq budur ki, Taliban hərəkətə keçməyə başlayanda bir çox şəhərlərdə, kəndlərdə xalq onu təntənə ilə qarşıladı, yəni təntənə ilə qarşılayıb, alqışla qarşılayıb, hakimiyyətə gətirdilər. Düzdür, Afqanistanda Taliban hakimiyyətə gəldiyinə görə milyonlarla insan da çıxıb qaçmaq istəyir, yüz minlərlə insan vaxtlı qaçıb, hətta milyonlarla bəlkə insan qaçıb. Hətta o Afqanistanın qapısını açsan, bunun sayı milyonlarla ölçülər, bəlkə 10 milyonlara qədər o çıxa bilər. Bütün hallarda Taliban gerçəyini biz təkcə terrorist dəstək ilə əlaqələndirə bilmərik. Taliban gerçəyi həm də Əfqanistan xalqının özündən, öz o milli mentalitetindən irəli gələn, onun mentalitetinin əksini əks etdirən bir təşkilatdır, onun dəyərlərinə dayanan bir təşkilatdır. Fəqət bunun da radikallaşması, necə deyirlər, terrorizmə yuvarlanmasının da səbəbləri var. Çünki Əfqanistan zülm içərisində, zülmlə idarə olundu, vaxtı ilə ruslar onları gəldi, işğal elədi, 10 il ruslara qarşı vuruşdular, ruslar çıxıb gedəndən sonra oradakı qüvvələr bir-birini qırmağa başladı, xalq çox əziyyət çəkdi, çox istirab çəkdi bu hadisələrdən və istər-istəməz özünə yeni bir qüvvə, yeni bir qurtarıcı axtarmağa başladı. Bunun da qarşılığında orada müəyyən dövlətlər tərəfindən, deyək ki, Pakistan tərəfindən, Çin tərəfindən və yaxud o digər ərəb ölkələri tərəfindən dəstəklənən bir təşkilat ortaya çıxdı. Bunun da adı Taliban idi. Taliban, bilirsiniz, tələbələr deməkdir. Pakistanda yetişdirilən o dini məktəbin uşaqları deməkdir. Və onlar gəldilər hakimiyyətə. Onlar 2001-ci ildə hakimiyyətdən devrildilər sonra. Amerika vasitəsilə haradasa o vaxta qədər 5 il hakimiyyətdə qalmışdılar və yenidən öz qınlarına çəkildilər və Amerika işğalına qarşı mübarizə apardılar. Fakt da budur ki, o işğalı, o hadisədə, o mübarizədə o qələbəni də Taliban qazandı. Yəni bir Amerikaya qarşı vuruşma xərab, böyük dövlətlərin belə işi deyildi, Taliban amma hər halda bunu qazandı. Bunun da bir neçə əsası var ki, onlar qazandılar. Bunlardan biri deyək ki, Əfqanistanın təbii quruluşundan irəli gəlir. Orada nizami ordunun heç bir əhəmiyyəti qalmır. Nizami ordu ilə qeyri-nizami ordunun qüvvələr nisbəti eyniləşir. Deyək ki, orada yol yox, iz yox, ancaq o fərdi döyüşlər gedə bilər. Bu vəziyyətdə Talibanla Amerika əsgəri eyni idi. Hətta Talibanın gücü daha güclü idi, çünki daha artıq idi, çünki dağı, daşı, yolu, izi tanıyırdı. Amerika əsgəri oranı tanımırdı. Nəsə, mən bunun üzərində çox dayanmaq istəmirəm, indi bunun haqqında hər kəs danışır. Əsas orada Talibanın qələbə çalmasının əsas səbəblərindən biri 20 il ərzində Amerika hətta işğalı dövründə belə orada korrupsiya və rüşvətxorluğun, orada oğurluğun, məsələn, Amerika deyir ki, baş alıb getməsi idi.
Amerika prezidenti Joe Biden deyir ki, biz bu 20 il ərzində 1 trilyon dollar xərc etmişik. 1 trilyon dollar o qədər böyük buldu ki, onunla iki Afganistan boyda dövləti Mərkəzi Asiyanın ən böyük dövlətinə çevirmək olardı. O 1 trilyon dolları xara xəşdirdilər, o da bəlli deyil. Deməli, belə çıxır ki, orada kimlərsə onun o pulu yeyib, indi bunu Amerika zabitləri mi yeyib, yoxsa oradakı qani hakimiyyəti var idi, Afganistanın yerli hakimiyyəti ki, mən buna inanmıram, Amerika o qədər uşaq bir dövlət deyil ki, onun pulunu Afgan yiyə. Amma orada bir korrupsiya əməli yerinə getiriblər, orada pul yeyiblər və bu yaxınlarda Şoygu bir söz dedi, Rusiyanın müdafiə naziri dedi ki, Amerika orada olduğu müddət ərzində xaş-xaş əkini 100 dəfədən artıq artıb. Yəni, bir də bu vardır. Sən oraya gəlibsən insanlara o göyə demokratiya gətirəcəksən, göyə onları azad edəcəksən, bu adına həm orada oranı dağıdırsan, Amerikan pulunu yeyirsən, deyək ki, korrupsiyayla məşğul olsan, üstəlik xaş-xaş əkdirirsən, qeyri-qanuni fəaliyyətlərlə məşğulsan. Bu da istər-istəməz oradakı insanların Amerika zülmünə qarşı, Amerika işğalına qarşı o dirənişlərini artırdı. Taliban da bundan güc aldı və qələbə çaldı. Edər bəy, bayaq da bir qeyd etdim. Talibanın hakimiyyətə gəlməsi ölkəmiz üçün mənfi fəsadları olacaq mı? Əlbəttə, təbii. Abi, çünki bilirsiniz, hər bir cəmiyyət irəliyə doğru addım atmalıdır. İndi açıq deyək, bu Taliban düşüncəsi sələfilik düşüncəsinə, yəni İslamın sələfi qoluna, sələfi anlayışına mənsub bir qoldu. Bunlar daha çox 7-ci əsrdəki o insanların yaşayış tərzini özlərinə əsas götürürlər, onu nümayiş elətdirmək istəyirlər. Yəni, sələflərin ümumiyyətlə düşüncəsi budur. Yəni, bütün hallarda bütün bunlar insanların cəmiyyətləri geri salır. Amma biz nə eləməliyik? Biz elə bir dövrə qədəm qoymalıyıq, biz elə bir cəmiyyət qurmalıyıq ki, orada cəmiyyət inkişaf eləsin, elmi-texniki tərəqqi ilə qabağa geçsinlər. Amma Talibanın bu günləri Əfqanistana gətirəcəyi o sistem, o sistem deyil. Hətta bu yazınlarda orada deməli, mən izləyirəm o Əfqanistanda olan hadisələri. Əfqanistandan, Əfqanistanda bir yerdən təyyarəni götürüb başqa yerə aparmaq lazımdır. Bir pilot yoxdur. Qoşublar bir maşına, maşın çəkə-çəkə apar. Yəni, sən təsəvvür elə. Başqa ölkələrdə, dünyada ümumiyyətlə samolyot bir, təyyarə bir nəqliyyat vasitəsidir. Hər şeyi onunla aparırlar. Bunlar nəqliyyat vasitəsini qoşublar bir qoşquya, qoşqu ilə aparırlar. Yəni, bu dərəcədə pilotu olmayan, nə bilim, pilot təhsilinə əhəmiyyət verməyən bir anlayış gəlibdir hakimiyyətə və müasir elmlərə yələn insanlar da oradan qaçır, gedir, sığınır Amerikaya, gedir, sığınır Avropaya və s. ölkələrə sığınır. Amma bayaq dediniz ki, insanlar Talibanı həvəslə qarşıladılar, sevgi ilə qarşıladılar. O qarşılayanlar, belə başa düşdüm ki, sizin sözünüzdən ölkədə bundan öncəki hakimiyyətdən narazı olan insanlardır ki, bu korrupsiyadan bezmiş insanlardır. Orada eyniylə bizdəki kimi, orada da korrupsiya başalıb gedirdi, bizdən hətta daha betər bir formada başalıb gedirdi. Eyniylə bizdə olduğu kimi, orada da bir yerlisidik. Ənənələri hakim idi. Mən, məsələ, indi mən oxuyuram, orada oranın hakimiyyətdə olan adamı vardı, qani başlı getdi. Həmən o qani bütün vilayətləri özünün qohum əqrəbalarını qoymuşdu, öz yerlərini qoymuşdu, kəndlərini qoymuşdu. Eyni ilə bizdə olan vəziyyətdəki kimi bir vəziyyət. Yəni, indi bizdə düzdür, biraz dəyişilmələr olubdur indi açıq danışaq. Amma əvvəl, məsələ, indi bir çox yenə idarələrdə, məsələ, gömrük. Baxırsan, ancaq bir kəndin insanlardır. Sanki o gömrük bir kənd üçün nəzərdə tutulur. Bizim dövlət gömrük komitəsini deyirsiniz, deyil mi? Əlbəttə, təbii. Və yaxud, məsələ, fövqəladə hallar naziri. Sanki bir kəndin, bir şəhərin insanları burada işləyir. Sanki başqa kənd, başqa şəhər və yaxud başqa vilayətin insanları
o dərrakanın sahibləri deyirlər ki, bunlar da gömrükdə işləyə bilərlər, bunlar da fövqəladə hallarda işləyə bilərlər və s. və ilaxırı mənim ikisini o, indi o digərləri gör, ondan qalan deyir ki, hətta yeni komanda gəlibdir, yeni komanda belə düzgün işləyə bilmir. Niyə? Çünki biz hələ öz anlayışımızı dəyişə bilməmişik, biz öz hadisəyə baxışımızı dəyişə bilməmişik. Mən gəlmişəm hakimiyyətə mütləq öz doğumumu gətirməliyəm yanımda. İşlətməliyəm. Mən baxmıram, onun savadı çatır, çatmır, o ora əl verir, vermir. Çünki niyə o cürədir? Çünki hakimiyyət xalqa hesabat vermir. Xalqdan mandat almayıbdır. Məsələn, gəlib orada oturan adam xalqdan mandat almayıbdır, xalqdan da qorxmur. O bir neçə adama, bir neçə qruba bağlıdır. Kiminsə qaydayısı var, qaydayısı vasitəsilə gəlibdir. Və nə edir? Ancaq dayı-dayısına hesabat verir. Dayı-dayısının hesabına yaşayır və hesab edir ki, nə qədər orada dayı-dayısının xoşuna gələn hərəkət edəcək və hakimiyyətdə qalacaq. Bu cür anlayışlarla da dövləti bir tərəfə çıxartmaq olmaz. Bizim, belə deyək, abrımızı örtən bir neftdir, neft qazdır. Neftimizi qadımızı satırır. Ondan biraz bizə pul gəlir və ondan ötüşürük. Əfqanistanın nefti yox idi, biraz ona görə Əfqanistanda da başqa şey var idi. Məsələn, xaş-xaş satırdılar, gizli oldu. Heydər bəy, Əfqanistanda sizin də qeyd etdiyiniz kimi insanlar korrupsiyadan çox ağır bezmiş vəziyyətdə idi. Ona görə də Talibanı sevinclə, həvəslə qarşıladılar. Bu vəziyyət region ölkələri üçün, xüsusən də bizim kimi bir korrupsiyanı ölkə üçün. Ölkəmizdə korrupsiyanı heç kim inkar edə bilməz. Bu bir mənalıdır. Yəni, bu bizə də bir presedent ola bilərmi? Əlbəttə ola bilər. Biz ümumiyyətlə hadisə ətrafımızda baş verən hadisələrdən nəticə çıxarıb öz adımlarımızı düzgün atmalıyıq. Çünki Əfqanistan xalqı, deyək, o başqa insan deyil ki, başqa irq deyil ki, və yaxud başqa növ, canlı növü deyil ki, o da insandır. İnsanların ümumiyyətlə öz davranış qaydaları var, insanlar haqqında bəşəri qanunları var. Sən hansı məsələni, hansı millətə tətbiq eləsən, o millətdə nə nəticə çıxırsa, bu bütün millətlər üçün o nəticə çıxar. Məsələn, Əfqanistanda hansı nəticə çıxırsa, Azərbaycanda da, Qazaxıstanda da, Qırğızıstanda da, Amerikada da o cür nəticələr çıxa bilər. Yəni, niyə o cür nəticələr çıxır? Çünki bu, bəşəri qanundur. Bu, bəşəriyyət haqqında Allah Tealanın yazdığı qanundur. Sən əgər bir insana zülmlə rəftar eləsən, o insan, o belə bir söz var deyə, pişiyi divara dırmaşdırsan, sənə cırmaq atar. İndi sən də insanları o cür bir tərəfdən çıxışdırsan, mütləq sənə bir təpki göstərər. Mütləq gedib radikal qruplara qoşular. Bu günləri Əfqanistanda və yaxud İraqda, Suriyada döyüşən xeyri sayda Azərbaycanlı var. MTN idi, bilmirəm, bizim bu o dövlət mühafizə orqanlarının biri də açıqlamışdı. Deyəsən, 1700-dən çox bizdə işçidə gedib döyüşənlər var idi, 1700. Onlardan bəziləri qadın idi, bəzi əksəriyyəti kişi idi. Bütün hallarda 1700-2000-ə yaxın insanın sənin ölkəndən gedib işib, hətta bu hələ təsbit olunanlardır, təsbit olunmayanlar vardır. İndi Əfqanistanda gedib orada yetişən insanlar vardır, orada döyüşən insanlar vardır. İrana gedib orada, İranda döyüşən insanlar, o Suriya tərəfində döyüşən insanlar, onların Hüseynçilər təşkilatı var. Orada gedib sığınanlar, orada vuruşanlar, orada əlinə silah alıb, o terror, yəni mən terror deyim, qeyri-qanuni döyüş səhnələri ilə və yaxud elə onun adı terrordur, terrorizmlə məşğul olan insanlar vardır. İndi bu insanlar niyə oraya gedib bunun səbəbini axtarmalısan? Sən əgər o insanlara ədalətli bir rejim təqdim edə bilmirsənsə, o istər-istəməz öz alternativini axtaracaq, başqa alternativlərdə ədalət axtaracaq. Mən hesab edirəm ki, Azərbaycan bunlardan nəticə çıxarıb özünün demokratik islahatlarını, xüsusilə məhkəmə hüquq sistemində islahatlar aparmalıdır. Çünki biz bu günləri ən çox insanların əziyyət çəkdiyi sahə məhkəmələrdir. Yaxşı, sən insanlara deputat seçmə özgürlüyü vermirsən, sən insanların seçilmək və seçilmək hüququnu əlindən alırsan, heç olmasa hər bir insanın məhkəmə, özünün məhkəməsini, o ədalətli məhkəmədə yargılanmaq, mühakimə olunmaq hüququnu tanımaqsan. Bunun üçün də çox ciddi islahatlar keçirməlidir. Məsələn,
məhkəmə islahatı keçirilməlidir. Məsələ, seçki qanunvericilikləri dəyişilməlidir. Üzr istəyirəm, Heydər bəy, məhkəmələrlə bağlı prezidentin sərəncamı var, səhv eləmirəmsə, 2 il bundan öncə idi. Bəli. Bu sərəncama niyə əməl olunmur? Məhkəmə islahatlarından söz açsınız. Bunu onunla bağlamaq olarmı ki, məhkəmə sisteminə rəhbərlik edən şəxs məhz Prezident İlham Əliyevin yaxın qohumudur? Mən onunla əlaqələndirməzdim. Yəni, əgər elə bir niyyəti olsaydı, o cür islahatı da imza atmazdı. Özünüz deyirsiniz ki, islahat, yəni qanunvericiliyi hazırlayırdı, proqram hazırlayırdı. Əgər o elə bir niyyəti olsaydı, heç onun adını çəkməzdi. Mənə elə gəlir ki, bizdə bir çox kadr islahatlarının ümumiyyətlə, bir çox o siyasi islahatların qarşısının alınmasında bizim keçən il girdiyimiz müharibənin çox mühüm təsiri oldu. Keçən il biz 44 günlük müharibəyə girdik. Ondan əvvəl də iyunun 12-sində bir müharibə başlamışdı. Niyə bu müharibələr başlamışdı? Bunları biz düzgün analiz eləsək görərik ki, Azərbaycanda Rusiya pərəst qüvvələr sıxışdırıldıqca, Rusiyanın 5-ci kolonu sıxışdırıldıqca Azərbaycana təziklər dartmağa başladı və sonra Amerikada neft məsələsini ki, Rusiyadan neft və qaz məsələsinin neftini, qazını almayın, Azərbaycandan alın və digər yerlərdən alın sözünü deyəndən sonra Rusiya artıq dayana bilməyib bütün bu belə deyək, Rusiya qarşı meyillərə və Ermənistanı bizim üstümüzə qışqırtdı. Bununla da bizdə bir çox islahatların da qarşısı alındı, kəsildi. Çünki müharibə apara-apara islahat aparmaq olmaz. Yəni, həm müharibə aparacaqsan xaricə qarşı, həm də daxildə elə bir böyük bir şəbəkə var ki, bu illərlə o, oturuşmuş bir sistemdir. Bu sistemi də birdən-birə sən müharibə apara-apara dağıda bilməzsən. Dağıtsan, cəmiyyətin özünün içərdən parçalanması hadisəsi baş verə bilər. Məncə, bunun qarşısı ona görə alına bilmədi. Yəni, mən hesab edirəm ki, həqiqətən bunların o niyyəti var. Çünki o niyyəti də olmaları da təbiidir. Çünki ölkə artıq elə idarə olunmur. Ölkədə müəyyən dəyişikliklər olmalıdır. Rusiyaya bağlı qüvvələr ölkədən uzaqlaşdırılmalıdır. Bu, Avropanın da böyük tələbidir. İndi biz açıq şəkildə biz o səsləndirilməsə də, o islahatların bir çox elə belə getmirdi. Rəsmən bizdən o tələb olunurdu. Gizli şəkildə tələb olunurdu, qapalı, qapar arxasına tələb olunurdu. Sən qazılı Avropaya satırsan, amma sənin ölkən Rusun 5-ci kolonu tərəfindən idarə olunur və oradan qazandığın pulların hamısı sorulur Azərbaycanın qanundan, Azərbaycan boğazından kəsilir. Müxtəlif Rusiyanın maraqlarına, deyək ki, imperializm maraqlarına xidmət edir. Əlbəttə ki, bunu Azərbaycanından bunu qəbul eləmirdilər, tələb edirlər ki, bunlar dəyişilsin. Bir çox islahatlar da məhz ona görə həyata keçirilir. Yəni, belə deyək, o Avropada buna lustrasiya siyasəti deyirlər. Lustrasiya, yəni işıqlandırma. Lustrasiya siyasəti nədir? Yəni, sən cəmiyyətin içindəki o zülüm qaynaqları, zülmət qaynaqlarını təmizləyəcəksən və cəmiyyət belə-belə işıqlanacaq. Bunun da yolu, məsələn, lustrasiya metodu nədir? Vaxtı ilə Sovet Rusiyasında, Sovet Azərbaycanda işləyən insanların hamısının işdən çıxarılması, yerinə yeni insanları, Avropada təhsil olunan insanların gətirilməsi, lustrasiya siyasəti və hətta onların qohumlarını belə işdən çıxarılmasından söhbət gedir lustrasiya siyasətində. Yəni, Rusiyaya bağlı qüvvələrin 5-ci kolonun ki, biz ona 5-ci kolonu deyirik, ona bəzi yerlərdə, deyək, Troya atları deyilir. Bu Troya atlarının hətta qohumlarına qədər işdən çıxarıb başqa yerlərinə Avropada və dünyanın mütərəqqi ölkələrində təhsil alan, mütərəqqi elmlərə yiyələnən, mütərəqqi qaydalarla işləməyə bacaran insanlar gətirilməlidir. Heydər bəy, dediyiniz kimi o Troya atları sizin dilinizlə desək, yenə də hakimiyyət strukturlarında təmsil olunurlar? Əlbəttə olurlar, təmizləyənmədilər ki. Bir ara İlham Əliyev çox gözəl şəkildə bir çoxlarını işdən çıxartdı. Amma çıxartdı, bəzilərini istər-istəməz başqa yerə qoydu, su xatirlərinə dəymədi. Məsələ, Ramiz Mehdiyev apardı, yenidən qoydu Elmlər Akademiyasının prezidenti. Və bir çoxlarını da mı işdən çıxartdı, bəzi strukturları ümumiyyətlə ləğv elədi.
o strukturlarla olunan, işdən çıxarılan insanların əksəriyyəti də bu cəmiyyət, bu dövlətdən başladı narazılıq eləməyə, müxalifət tərəfə keçməyə. Yəni, bunu, indi belə bir vəziyyətdə bu islahatı davam etdirə-etdirə, bir də sən müharibə aparırsan. Yəni, istər-istəməsən cəmiyyət, yəni həm cəmiyyət daxildən bölünür, həm də xaricdən sən müharibə ilə müharibəyə başlayırsan. Bu iki işi birdən aparmaq mümkün deyildi deyim, o islahat təxirə salındı, o islahatların qarşısı kəsildi. Amma bu müharibədən sonra artıq bir çox bizim əldə elədiyimiz nailiyyətlər var. Bu nailiyyətlərdən istifadə edib, cəmiyyətdə o bir sakitçilik yaranıbdır, cəmiyyətdə bir inam yaranıbdır ölkə başçısına. Bu məsələlərdən istifadə edib, həmən 5-ci kolonun hamısının kökünü kəsməlidir. Yoxsa bu 5-ci kolon, bu cəmiyyətə və İlham Əliyevin özünə ən böyük zərbəni vuracaqdır. Yeri gəlmişkən, Ramiz Mehdiyevin adını səhətiniz Heydər bəy. Bugün Vüqar Səfərli, keçmiş Kirdifinin icraçı direktoru məhkəmədə Əli Həsanovla yanaşı Ramiz Mehdiyevin adını çəkib. Hı. Bu proseslərdən nə anlayırsınız? Yəni, bu artıq Ramiz Mehdiyevin adını çəkməkdə burada nə məqsəd daşıyır? Hakimiyyətə hansı yol seçməlidir bu məqamda artıq? Mən belə pis sıxmasın. Ramiz Mehdiyev 2019-cu ildə hakimiyyətdən uzaqlaşdırıldı. Yəni, prezident administrasiyasının səhbəri vəzifəsindən uzaqlaşdırıldı. Mən ondan 7-8 il qabaq ona bir şeir yazmışdım, orada da yolun göstərmişdim, demişdim ki, vaxt getmək vaxtıdır, cənab kardinal. Zamanı gözləmədən get, nəsə belə bir şeirim vardı. Ramiz Mehdiyev çoxdan getməli idi. Amma Ramiz Mehdiyev hələ də bir ipin ucundan yapışır, hələ də hakimiyyətdəki yerini, mövqeyini qorumağa çalışır. Bugün Elmlər Akademiyasında otura-otura müxtəlif İşlər çevirir, işlərlə məşğuldur. Ramiz Mehdiyevin ən gözəl yolu o ona göstərilən ehtimalı doğrultmadı. O mütləq getməlidir. Ona da mesajlar verirlər. Aqsaqqal kişidir, 90 yaşa yaxın, indi yaşı vardı. Adama mesaj da verirlər. Deyirlər, get. Bu adam getmək istəmir. Bu adamın yol göstərirlər ki, belə getmək yolunu göstərirlər. O hələ anlamaq istəmir ki, ona nə deyirlər. Yəni, əslində anlayır nə deyir. Amma görünür harasa bağlıdır, həmən bağlı olduğu yerdən buna əmr gəlir ki, otur. Çünki bir insanın, belə, necə deyirlər, indi bu aqsaqqal kişidir bizdə, Azərbaycan xalqı aqsaqqala böyük hörməti olan xalqdır. Mən də onun haqqında nəsə demək istəmirəm. Amma bir insana nə qədər mesaj göstərirlər? Bunun kürəkanı tutdular, bastılar dama. Yəni bu mesaj idi, sən artıq o adam deyilsin. Bunu işdən çıxartdılar, apardılar, qoydular Elmlər Akademiyası. Elmlər Akademiyasında başladı fırıldaqlarını orada davam elətdirməyə. Bütün bunlar göstərir ki, bir insan anadan necə doğulubsa, ölənə qədər də elə yaşayır. Bu adam fundamenti budur da, bu adam belə doğulub, belə yaşayır, belə də yaşayacaq, ölənə qədər də belə yaşayacaq. İndi amma indi bu belə yaşayacaq deyə, biz Azərbaycan xalqı da əziyyət çəkməlidir bundan. Azərbaycan xalqı da gözləməlidir ki, indi mən istəmirəm ona ölüm. Mən heç kəsə ölüm istəmirəm. Allah ona böyük uzun ömür versin, 90 ildə bundan sonra yaşasın. Amma öz nəvələrin yanında, nəticələrin yanında, qucağına alıb bir vicdanla yaşasın, bir nətər deyil, rahat yaşasın. Özü də rahatlığa qovuşsun, bir millət də rahatlığa qovuşsun. Və nə qədər biz gözləyəcəyik belə, nə vaxta qədər biz bu korrupsiyonerlərin, Rusiyanın 5-ci kolonun əlində əsir, yesir qalacaq. Ümumiyyətlə, mən bir şey deyim, Şaval bəy. Bu 5-ci kolonu mən həmçə müqayisə edirəm xarici dövlətlərin işğal orduları ilə. Bilirsiniz, o vaxtlar o qadim dövrlərdə, orta əsrlərdə belə bir ənənə vardı. Gedirdim bir yerə, işğal edirdim və sənin 3 günlük və yaxud 3 aylıq, indi əsasən 3 günlükdür. 3 günlük talamaq hüququn vardı. Bütün əsgərlərə ixtiyar verirdilər. O əsgərlər işğallədikləri yerlərdə nə qədər əllərinə nə keçdi, belə sömürürdülər. Sömürürdülər, götürdülər, apardılar öz məmləkətlərinə. Ondan sonra ora bir vali qoydular. O vali də hər ay bunlardan tövcü yığırdı, aparırdı, verirdi xarici dövlətlərə. Bu günləri sən baxsan, biz baxsaq, bu
korrupsiyonel memurların əməllərinə. Eyni ilə o proses devam edir. Özdə onlar üç gün edirdilər. Məsələn, deyək ki, Monqollar gəlmişdi buranın alanda, deyək ki, üç gün. Qarət edib gelir. Və yaxud, məsələn, İslam ordusu gəlib buranın alanda üç gün ixtiyar vermişdi. Osmanlı ordusu haramız alanda üç gün yani möhlət verirdi. Üç gün ərzində, üç gün ərzində nə taladın, taladın. Yani buna deyirlər qənimət haqqı, qənimət götürmək. Bunlar 30 illik talayırlar. 30 illik ölkəni talayırlar. Ondan da əvvəl SSRİ dövrünə qədər talayırlar, gözlərinə girsin. Yaxşı, bu müstəqillik dövrüdür, sən məndən talayırsan. Məndən talayırsan, hara aparsan, verirsən, Rusa verirsən. Aparsan Avropada özü və lüks evlər tikirsən. Burada talanan pulları burada qoymurlar. Burada bir dənə çayxana da açırlar. Aparırlar, Avropada açırlar. Avropada böyük, nə bilim, yerlər açırlar, nə bilim, neyirlər. Və üstəlik, orada gətirirlər, elə bir adamı qoyurlar. Çünki, məsələn, Avropada sən işi görə bilmirsən axı. Bir də gizlətməlisən, öz sənin malın olduğunu da gizlətməlisən. Orada gedirlər, kiminsə adını açırlar, onu da özlərinə götürürlər ortaq. 51% onun olur ortağın. 49% da bunlar mı olur? Niyə burada açmırlar, Heydər bəy? Burada çünki özlərindən bələtdilər axı, görür, o hamının evin yıxa-yıxa gəlib, əllərindən alıblar sərvəti, özlərindən bir mülk, bir səltənət qurublar. Bilirlər ki, burada qurulacaq, sabahlar bu vurulanda bunun da əlini alacaqlar. Yəni, elə bir sistem qurublar ki, burada. Talancılıq sistemi, xarici dövlətlərin burada işğal ordusu və bunların adı işğal ordusu. O Turaya atı elə belə demirlər. Turaya atı da işğal ordusunun bir planı idi. Bunları gətirirlər, qoyurlar bura. Bunlar buranı elə talayırlar ki, sömürürlər, yox eləyirlər. Və sabahlar deyək, bunlar işdən çıxarılır. Bunların da buradakı mülkiyyətlərin hamısının əlini alacaqlar. Amma xaricdakı mülkiyyətləri daha çox əminəmallıqdadır. Amma o da yanlışdır. Beynəlxalq Bankın direktorunun yoldaşı Zamirə Hacıyeva. Onun mülkünü necə müsadirə edirlər? Onu da eləyəcəklər, təbii. Böyük Britaniya hökuməti. Ümumiyyətlə, mən bir şey deyim. O, İngilis çox ağıllı millətdir. Ağıllı millət olmasa bu qədər qalmaz, bu qədər imperiyası saxlaya bilməz. Öz millətinə xəyanət edən insanı heç bir dövlət, heç bir güc axıra qədər saxlamır. O, əlini olanı alır, məhv edir, gedir. O, Monqolların bir, bu Monqolların əslində gəldi, o Monqol Tatarların gətirdiyi bir sistem idi. O vaxt Rusiyanı alanda bir Rus kimyazına deyirlər, bizə başqa kimyazın açarlarını gətirir. Bu gedir 5 dənə kimyazlıqla danışır, onların açarını alır, gətirir. Məsələn, oraların alınmasında işbək edir. Monqol xaqanı deyir ki, indi 6-cı ingir gətirir. Deyir, 6-cı yoxdur, 5 dənə edəcəm kimyazlıq. Deyir, davay, bunun başını vurur. Deyir ki, nətər yanı, mən sənə 5 dənə kimyazlığı verdim, Rusiyanı sənə hədiyə elədim. Sən mənə necə başını vurdur? Deyir, sən öz millətinə bu qədər xəyanət elədin, sən gör mənə nə qədər xəyanət eləyərsən, sənin yaşamaq haqqın yoxdur. Bax, eyni şeyi Çingiz xan, onun bir dostu vardı, Camaqua, yəni belə bir qərib adı vardı, öz dostunu, bunun dostu özünün bununla qarşı-qarşıya gəlir, düşmən olurlar. Onun dostunu 5 nəfər Monqol əsir götürüb gətirib, buna hədiyə verir, deyir ki, bu 5-ində başını vurdu, vurun. O 5-6-5, özdə generallar olubdur, həmən o dostunun generalları olur. Deyir, bundan, deyir, niyə başını vurdurursunuz? Deyir, əsəl, siz ağanızı satdınız da mənə, mən də sabah sənin ağan olacaq. Mənə də satacaqsan da, İngilis də, heç Rus da, ağlı dövlətdə, imperial dövlətdə, heç nə vaxt öz millətini satana yaxşı baxmırlar, axıra qədər deyirlər, sor, gətir, sorub gətirdikcə, varlandıqca varlanırlar, sonra gördülər transforma qabiliyyətini itirdi. Başını, o biz qolumuza zəli qoyuruq, qanımızı əmsin, elə deyək, o qanımızı əməndə, həm də özünün ağzında bir dərman olur, o dərmanı bizim qanımız ötürür, damarımız ötürür. Ondan sonra o şişir, artıq sorma qabiliyyətini itirir. Düzdür, o götürür, atır qoysa. Eyni ilə də bizim məmurlara bu xarici dövlətlər elə baxırlar. Bunlar 5-ci kolonlar elə bilir, özlərinin ciblərini doldururlar, halbuki xalqın cibini doldururlar. Heydər bəy, son olaraq bir sual vermək istəyirəm. Dediniz ki, nə vaxta kimi gözləyəcək ki, Ramiz Mehdiyev geçsin? Sizə elə belə mi gəlir ki, tək Ramiz Mehdiyevə görə islahatlar davam edilmir, onun islahatların qarşısını alan məhz olur?
Yok, elbette. Mən görsün, mən ne dedim? Mən dedim ki, başlamışlar o müəyyən kadr islahatlarına və bu kadr islahatlarının yanaşı struktur islahatları da gedirdi və birdən-birə müharibə başladı. O müharibə nəticəsində bu proseslər dayandı. Ramiz Mehdiyevdən çox şahslı deyil əlbəttə ki, yəni Ramiz Mehdiyev deyək ki, 5-ci kolonun böyük bir gücü idi, amma bu 5-ci kolon hamısı demək deyil. 5-ci kolon hələ də hakimiyyətdədir. Elə Ramiz Mehdiyevin özü hakimiyyətdən uzaqlaşdırdı bir gücü. Yəni bunlar hamısı yenə hakimiyyətdə qalır. İndi kimdir, nəçidir, bunu məndən daha çox dövlət yetkilləri bilir. Amma faktdır ki, bunlar var. Bunlar tək dövlət strukturlarında yox. Bütün strukturlarda var. Məsələn, rus dilli mətbuat var. Birbaşa Rusiyaya xidmət edir. Niyə o eləməlidir? Və rus dilli məktəblər açılır. Niyə bu Rusiyaya biz burada vətəndaş yetişdiririk? Bu proseslərin qarşısı alınmadıqca, kompleks şəkildə həyata keçirilmədikcə, Azərbaycan Rusun təsirindən, 5-ci kolonun təsirindən, belə deyək, öz içərimizdə, özümüzə qarşı yeni qüvvə yaradacaq vəziyyətdən, şəraitdən qurtula bilməyəcəkmiş. Çox sağ olun, Heydər bəy, təşəkkür edirəm.